Əzizləyinlə, salam eləkim. Qoğul. Çox acmışdı. Sağ olsun, su şiqin səhvəsi. Düzdür, hamımız acmışdı. Bir zəngimizə, sağ olsunlar, bizə belə bir gələr görəndirlər. Çox sağ olsunlar. Bunlar da çoxlardır. Bunlar bilə nə işə yarayır, nə yarayır. Demin demişkən. Nə işə yarayır, demirlər. Yenə, siz də əgər istədiyiniz hər an, acılığınız, yalnız kebab tutulmuş, istədiyiniz hər an zakaz edə bilərsiniz, biz səhifədən daha tanıyacaq, su şirin. Bu, qurbağa əti dəsində. Yox, balıqdır. Bizə balıq alıyorlar. Biz toyoq adından bunları veriblər. Çox tatlıdır, sağ olun.